Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda Apark yaşayış kompleksində yeni bir 2 otaqlı 65 kvadrat metr sahəsi olan mənzilimiz çıxıb satışa. Mənzilimiz tam əşyalı satılır. Deməli, keçək yataq otağımıza. Bura mənzilimizin yataq otağıdır. Gördüyünüz bütün əşyalar qalacaq mənzilimizdə. Çox düşmə bir qiymətə satılır. Çox düşmə qiymətdir. Mənzil satılır 46.000 manata. Çox ucuz qiymətə satılır mənzilimiz. 46.000 manata. Və sağda, girişdə sağda yerləşir sanitar uşağı. Bütün aksesuarları qoyulub. Binada liftdə işləyir. Və buradan keçirik. Qonaq otağına. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağı. Və burada yerləşir belə bir mətbəxi. Yəni, dediyim qaydada nə görürsünüz, hamısı qalacaq mənzilimizin içində. Və buradan balkona çıxışı da var. Mənzil yerləşir 9 mərtəbəli binanın 1-ci mərtəbəsində. Qiyməti də 46.000 manatdır. Sənədi Avtoparkın müqaviləsidir. Ataplinyalar da qoyulub. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətrafı məlumat ala bilərsiniz. Və gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.